Azərbaycan bazarında bugün təmiz brilliant var mı? Bax, bu məsələ də əsas. Əziz tamaşaçılar, biz araşdırmağa çalışmışıq. Yəni, tərtəmiz brilliantlar var mı bugün Azərbaycan piştaxtalarında? Varsa neçədir və ümumiyyətlə, brilliantlı məmulat, zinət əşyası seçəndə əsasən hansı orada bəzi incəliklərdən və sirlərdən mütləq yararlanmaq lazımdır? Bax, bu suala bizim xüsusi müxbirimiz Xələf Xələfov aydınlıq gətirməyə çalışıb və bəzi orada incəlikləri və hətta deyim ki, sizə haradasa zərgərlərin biraz o pişdi işlədirlər də, onlardan da biraz azdan çoxdan öyrənib və indi deyəcək. Ziynət əşyaları alarkən hər kəs çalışır ki, qiymət və keyfiyyət məsələsində aldanmasın. Çünki onların dəyərini müəyyənləşdirən əsas amil qızıl yox, üzərindəki brilliant qaşlardır. Yəni, brilliant nə qədər şəffaf cilalanmışdısa, qiyməti də bir o qədər bahadır. Bazarda 200 manatdan 200 min manata qədər belə ziynət əşyalarına rast gəlmək olar. Ancaq həmin məhsulları bir müddət sonra satmaq istədiyi də ya üzərindəki brilliantları qəbul etmirlər, ya da daha ucuz qiyməti alırlar. Yazıda qızılın qəbulu alırlar, elə olur, elə alır. Üzərindəki brilliantı da alırlar? Yox, onu deyir ki, biz daşı hesablamırıq. İstəyirsiniz brilliantları çıxarınca özləri götürürlər, onu pul vermirlər. Hətta mənə məsləhət görüblər ki, brilliant almayayım. Ona görə deyə bilər ki, məsəl üçün, brilliantı alırsan, dəyişdirmək istəyəndə və yaxud da ki, nə isə bir şey ilə, məsəl üçün, satmaq istəyəndə, onda qiymət deyil, aşağı hesablayırlar. Onlar da onunla əlaqələndirirlər ki, onlar daş almırlar. Qızıl alışı və satışı ilə məşğul olanlar bildirir ki, bəzən vətəndaşlar aldadılaraq keyfiyyəti aşağı olan brilliantlar alırlar. Sonra isə həmin daşları nə sata, nə də istədikləri kimi istifadə edə bilirlər. Çünki zərgərlər kiçik ölçülü və keyfiyyəti aşağı olan brilliantları qəbul etmirlər. Əgər biz bunu satanda üstündə brilliant tutaq ki, bunu brilliantla satırıqsa, təbii ki, alanda bunun brilliantını da hesablanmalı. Amma bəzi zərgərlər, hətta çox faiz zərgərlər var ki, brilliantı alanda hesablanmır. Bizlərdə xüsusi bir aparat olur brilliant yoxlamaq üçün. Ondan yoxlayırlar, brilliant səs verir də. Yəni, şüşəyə vursan həmən aparatı, o səs, heç bir səssiz adı yoxdur. Balaca xırda tozları ucuz götürürlər. Xırda-xırda qaşları ucuz götürürlər. Amma iri qaşların ilə qiyməti belindədir. Maqazinlər var da, onun vermaqlar var. Hər yerdə də yoxlatıra bilərsin. Neçə sotdur, üstündə karatı var, sotu var. Əgər malı geri götürürüksə, o izdeyilə şəklində olursa, onu izdeyilə kimi də biz özümüz qəbul edirik. Amma lom şəklində əzilibsə, John qaşı yararsız kimi salmır. Qaşını söküb başqa qiymət hesablayırıq, qızılının lom kimi. Zərgər Emin Yaqubzadə isə deyir ki, bəzi insanlar ziynət əşyası alarkən onun qaşının qiymətinə və keyfiyyətinə fikir vermirlər. Hətta ki, belə deyək, bir üzüyü müştəri 700-800 manata 5 qramlıq üzüyü alırsa, təbii ki, bu Sibir qaşı ola bilməz, məlum məsələdir. Verdiyi pulun dəyərində ona brilliant təqdim olunur, yəni narahat olmasınlar. Alıcılar sadəcə bilsinlər ki, malı hardan alırlar. Küçədə əldən alırlar, yoxsa böyük ticarət mərkəzlərində alırlar. Brilliant balacadan böyüyə kimi. Bir var ki, bir karat balaca-balaca qaşlar, bir də var ki, bir karatlıq təmiz saf brilliant. Onların fərqləri var. Qiymətli metallar və qiymətli daşlar standartlaşma üzrə texniki komitənin sədri Rövşən Əmircanovun sözlərinə görə, əvvəllər almazlara və brilliantlara nəzarət edən qurum olmadığından, bazarda xeyli sayda əyar damğası vurulmayan məlumatlara rast gəlinir. Hazırda isə komitə bunun qarşısını almaq üçün tədbirlər görür. Almazlarla və brilliantlarla əlaqədar. Keçən qəbul edilmiş qəbulun standartlarından biri almaz sənayesində istehlakçıların inamı deyə bir standartdır. Bu zərgərlik sahəsində istifadə olunan imitasiya almazların, sintetik brilliantların, müxtəlif şeylərdən ibarət olan almazların təsvirlərinin onların müəyyənləşdirməyə xidmət edəcək. Rövşən Əmircanov deyir ki, belə qiymətli daşları alarkən ilk növbədə həmin məlumatların müvafiq sənədlərini yoxlamaq lazımdır. Xələf Xələfov, Mübariz Qədirli, Təbriz Şıxbabayev, Xəbər Ertəsi.